Baş prokurorluq mediaya çağırış eləyib. Qurumdan bildirilib ki, Kürdəmir rayon sakini Azər Qaraşovun iyulun 26-sında oddu silahdan açılan atəş nəticəsində ölməsi faktı ilə bağlı Baş prokurorluğun istintaq idarəsində cinayət işi istintaq olunur. Media nümayəndələri və sosial şəbəkə istifadəçilərindən istintağa aparılan cinayət işi barədə rəsmi quruma istinad edilmədən və dəqiqləşdirilmə aparmadan məlumatların yayılmaması xahiş olunur, deyə məlumatda vurğulanıb qeyd eləyək ki, iyulun 26-sında ordu silahından açılan atəş nəticəsində ölən Azər Qaraşov Lənkəran rayon icra hakimiyyətinin başçısı Taleh Qaraşovun kiçik qardaşıdır. Lənkəran rayon icra hakimiyyəti hadisənin silahla ehtiyatsız davranması nəticəsində baş verdiyini açıqlayıb